Salam, Azərbaycan dilində xəbərlər proqramı müəmmənin 18:00 olan buraxılış efirdədir. Studiyada Leyla Əkbərovadır. Pandemiya şəraitində seçkilər necə keçirilməlidir? Məsələ ilə əlaqədar parlament əksəriyyətinin liderləri və müxalifət görüş keçirib. Avropa Şurasının Parlament Assambleyasının prezidenti, Venesiya Komissiyasının ekspertleri və Xəstəliklərə Nəzarət üzrə Milli Mərkəzinin rəhbəri Yamirən Qamqəlidze diskussiyada distansional şəkildə iştirak ediblər. Parlamentin sədri Arçil Talakvadzanın sözlərinə görə parlamentin təsdiqlədiyi seçki qaydaları təhlükəsizlik normalarının həyata keçirilməsi nəzərdə tutur ki, buna da vətəndaşların seçki günü əməl etmələri məcbur edir. Bu maskadan istifadə və dövlətin təmin etməli olduğu dezinfeksiya edici vasitələri əhatələyir. Başnazir səhərdən Kutaisinin dolayı yolunun 19 kilometrlik hissəsinin açılışını edib. Yeni iki zolaqlı yolun tikintisi başa çatıb bugündən etibarən həm qərb, həm də şərq istiqamətində hərəkət bir tərəfli olacaq. Regional İnkişaf və İnfrastruktur Naziri də ərazidə idi. Yolun 22,3 kilometrlik hissəsinin tikintisi 2020-ci ilin sonuna dək başa çatdırılmalıdır. Bundan sonra isə Kutaisinin dolayı yolu tamamilə 4 zolaqlı və hər iki istiqamətə bir tərəfli olacaq. Qeyd olunub ki, layihə yol təhlükəsizliyini xeyli yaxşılaşdırılacaq və bu yoldan istifadəni sürətli yol standartını qorumaqla mümkün edəcək. Dolay yol Kutaisinin qərb istiqamətində hərəkət edən avtomobil axınından azad edəcək və səyahət vaxtı da azalacaq. Layihənin dəyəri 200 milyon lariyədəkdir. Məhbuslara əziyyətdə və həbsxana ixtişaşları işində iştirak olmadan mühakimə olunan David Chakuan'ı Almanya Gürcüstana təhvil verib. 2013-cü ildən Interpol'la axtarılan Penitensiyar İdarəsinin keçmiş rəhbərinin Tbilisiyə ekstradisiyası bugün baş tutacaq. David Chakuan bir neçə cinayət işinə görə ittiham olunur. O, digər yüksək vəzifəli şəxslər, o cümlədən Baçu Axalaya, Revaz Çarpadadze və Meki Kardava ilə birlikdə 2006-cı ilin martın 27-sində Tbilisiyə həbsxana ixtişaşlarının təşviqində ittiham olunur. Xatırladaq ki, ixtişaşlar zamanı 7 məhkum həlak olub. 6 yaşlı uşağın lift boşluğuna düşdüyü Qıldani'də ekspert kriminalistlər artıq bir neçə saatdakı işləyirlər. Bina sakinlərinin sözlərinə görə lift tez-tez xarab olurmuş, lakin mütəmadi olaraq təmir edilirmiş. Qıldani rayon Qamqəbəlisi də ərazidədir. Onun sözlərinə görə liftin təmir olması məqsədi ilə bina sakinləri Qamqəobaya müraciət etməyiblər. Uşağın həyatı təhlükəsi yoxdur, hadisə isə dünən baş verib. Hadisə ilə bağlı Gürcüstan Cinayət Məcəlləsinin 124-cü maddəsi ilə istintaq aparılır ki, bu da ehtiyatsızlıqdan sağlamlığa az ağır və ya ağır zərər vurmağı nəzərdə tutur. Seçki islahatı və irəliyə atılan daha bir addım. Hökumətin açıqlamasına görə bu il ölkədə seçkilər şəffaf şəkildə keçiriləcək. Yorgi Qaxaryan fikrincə bütün siyasi qüvvələrin fundamental məsələlərin həllində şəxsi maraqlarını kənara qoyması arz olunur. Nəzərinizə çatdıraq ki, nə Milli Hərəkat, nə də Avropalı Gürcüstan konstitusiya dəyişikliklərinin və ya seçki qanunvericiliyinin qəbul edilməsində iştirak etməyiblər. Freedom House'un Avropa və Avrasiya proqramlarının direktoru konstitusiya dəyişiklikləri ilə bağlı bəyanat verib. Onun sözlərinə görə Gürcüstanın siyasi partiyalar arasında mühüm güzəş seçki prosesində siyasi pluralizm və etimadın güclənməsinə səbəb olacaq. Bu nailiyyət həmçinin aylarca islahat aparılması tələbi ilə uğurlu kampaniya aparan Gürcüstan İctimaiyyəti və Vətəndaş Cəmiyyətinin töhfəsidir, deyə Freedom House'un Avropa və Avrasiya proqramlarının direktorunun bəyanatında oxuyuruq. ABŞ səfirliyi parlamenti ATƏT ODİR-in seçki paketinin qəbul edilməsi münasibətilə təbrik edir. Açıqlamada diplomatik nümayəndəliyin seçki qabağı seçki islahatları üzərində işləyən qrupun müzakirələrini məmnuniyyətlə dəstəklədiyi bildirildi. Lakin açıqlamada qanunda bəzi əhəmiyyətli çatışmazlıqların qaldığı da bildirilir. Hakim qrup ABŞ səfirliyinin açıqlamasına cavab verir. Avropa Birliyi səfiri seçki qanunvericiliyinə daha geniş siyasi dəstəyin olmamasını mənfi qiymətləndirir. Karl Hartzell'ın sözlərinə əsasən parlament tərəfindən təsdiqlənən seçki qanunvericiliyinə edilən dəyişikliklər paketi Avropa Birliyi nümayəndəliyi tərəfindən fəal dəstəkləndi. Onun sözlərinə görə seçicilərə qarşı təzyiq, məhkəmə və seçki komissiyaları kimi ATƏT tərəfindən tövsiyə olunan əsas sahələrdə daha iddialı islahatların aparılması arzu olunandır.
Peşə təhsili almaq istəyənlər üçün məcburi hərbi xidmət proqramının başa çatmasına da ki təxirə salınacaq. Qərar Təhsil Nazirliyi tərəfindən verilib. Gürcüstan qanununda dəyişiklik layihəsi hazırlanıb. Layihə əsasən peşə təhsili ilə maraqlanan gənclərə istədikləri proqramı başa çatdırmaq, müəyyən bir sahə mütəxəssisi olaraq formalaşmaq, müvafiq ixtisasa yiyələnmək və məcburi hərbi xidmətə bundan sonra başlamaq imkanı veriləcək. Gürcüstan Avropa Birliyinə üzv ölkələrlə hava hərəkətinin açılmasına dair aktiv şəkildə danışıqlar aparır. Bu barədə Gürcüstanın baş naziri Qutaisin dolayı yolunun açılışından sonra jurnalistlərə bildirib. Qaxaryan sözlərinə görə ölkə Almanya, Fransa və Baltikyan ölkələrlə danışıqlar aparır. Qaxarya bu gün həmçinin onu da qeyd edib ki, Gürcüstan hələlik quru sərhədlərini açmağı planlaşdırmır. Lakin bu nə Gürcüstan vətəndaşlarının ölkəyə daxil olmasına, nə də yüklərin daşınmasına maneəçilik törətməyəcək. Koronavirusa 4 yeni yoluxma halı və 4 sağalan şəxs 24 saatin göstəriciləri belədir. Yeni hallardan hamısı idxal olunub, onlar arasında yoluxanların bir hissəsi yenə də yük avtomobillərinin sürücüləridir. Onlardan biri Tbilisinin yoluxucu xəstəliklər xəstəxanasına yerləşdirilib. İtaliya Gürcüstan vətəndaşları üçün sərhəddə açıb, lakin özünü təcrid və sağlamlığa müşahidə ölçülərinin qəbul olması qüvvədə qalır. Həmçinin Almanya, Fransa, İspanya, Hollandiya, İsveç və Latviya Gürcüstan vətəndaşlarını qəbul etməyə hazırdır. Gürcüstan daxili turizminə gəlincə isə İqtisadiyyat Nazirinin sözlərinə görə beynəlxalq turizmin çatışmazlığı olacaq, lakin aktiv mövsümün başladığı bölgələr artıq mövcuddur. Onların izahatına görə ölkə mənfi təsirdən qaça bilməyəcək, lakin hökumət nəticələrin yumşaldılması üçün maksimum edəcək. Daxili İşlər Naziri Avropa Birliyinin Cənubi Qafqaz və Gürcüstandakı böhran üzrə xüsusi nümayəndəsi ilə görüşüb. Tərəflər işğal altındakı ərazilərdə mövcud çağırışlar və tərəfdaşların aktiv dəstəyinin əhəmiyyətindən danışıblar. Vaxtan Qomelauri koronavirus pandemiyası zamanı işğal altındakı ərazilərdə təhlükəsizlik və humanitar baxımdan mövcud vəziyyətə işğalçı qüvvələr tərəfindən yerli sakinlərin sərbəst yer dəyişməsinin qanunsuz şəkildə məhdudlaşdırılması probleminə və Gürcüstan vətəndaşlarının qanunsuz şəkildə saxlanılması faktlarına xüsusi diqqət yetirib. Benzin və dizel keyfiyyətinin tədqiqatı göstərdi ki, 92 nümunədən hər üçüncüsündə kükürtün miqdarı həddindən artıqdır. Tədqiqat ətraf mühitin mühafizəsinə nəzarət departamenti tərəfindən aprel ayında aparılıb. Qurumdan bildirilir ki, yanacağın keyfiyyəti ilə bağlı mövcud cərimə ölçüləri yetərli deyil və onları sərtləşdirmək lazımdır. Ətraf mühitin müdafiəsi və kənd təsərrüfat nazirliyi 2018-ci ildən etibarən benzin və dizelə dair tədqiqat aparır. Bu sizi 18.00 üçün çatdıracağım son xəbərdir. Sizinlə 20.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.